Xoş gördük, hörmətli izləyicilərimiz, kanalımızın izləyiciləri. Bugün Masazır qəsəbəsində qiyməti endirilmiş bir həyət evimizi sizlərə təqdim edirəm. Aylar öncə 125 min manata təklif olunmuşdu. İndi isə hal-hazırda endirimli qiyməti 117.500 manata təklif olunur. Real müştərilərə yerində yenə də qiymətdə endirim olunacaq. 2,5 sotda çıxarışlı, sənədli, kupçalı evimizdir. Həyəti metlaq daşla döşənilib, həyət darvazası var. Məktəbə yaxın ərazidə yerləşir. Çox gözəl, hündür ərazilərdən birində. Trapı görürsünüz, mərkəzi kanalizasiya sistemi. Burada su 24 saat intensiv olaraq gəlir, daimi olaraq su xətti var, su var, qazı suyu, işığı var. Evimizin sənədləri qaydasındadır. Həyətini görürsünüz, rahat bir 5-6 maşın daxil ola bilir. Həyətində bir ton su çəni, ehtiyat su çəni var, hörmətli izləyicilərimiz. 2 mərtəbə, 4 otaqlı şəxsi tikili ev. Arxa həyətində də yer var. Videonun irəliləyən dəqiqələrində göstərəcəm sizlərə. Giriş etdiyi evimizə mətbəx, hol hissə, sanitar qovşaq hissə döşəmədən isitməlidir. Çox böyük hola malik ev. Qiymət 225 min manatdan 117.500 manata endirilib. Evin salon hissəsi, hörmətli izləyicilərimiz, panorama pəncərə öz həyətinə baxan böyük, normal həyətdir. Mərtəbələr arası monolit beton, pilləkan, perla dəmir, rəşotka və pilləkanımız monolit beton. Mətbəx hissəmiz 16 kvadrat, qəşəng, qoşa daşlar inşa olunmuş evdir. Burada evimizin sanitar qovşaq hissəsi var. Böyükdür, qəşəng təmir olunub keramogranit mərmərlə. Buradan arxa həyətə çıxış var. Hörmətli izləyicilərimiz, göstərim sizlər üçün. Evin arxa hissəsinə çıxdıq. Bax burada hardasa 12 kvadrat əlavə yer var. Küçsə əkilib, burada siz, bax burada kombi xətti burada yerləşir. Əlavə nəsə burada eləmək, artıq əldamı, kombi otağı və manqal paltar asmaq üçün yerlər montaj eləyə bilərsiniz. İkinci mərtəbədə isə 3 yataq otağı, 1 sanitar qovşağımız yerləşir. Pilləkanda görürsünüz mərmər. Qiymət yenə xatırladım 125 min manatdan 117.500 manata endirilib. Müştərimiz real olarsa yenə qiymətdə endirim olunacaq. Hol hissəmiz böyük şəkildə, hörmətli izləyicilərimiz. Burada da ikinci mərtəbənin 5 kvadratlıq sanitar qovşaq hissəsi böyükdür, döşəmədən isitməli. 18 kvadratlıq bir yataq otağımız, 20 kvadratlıq bir yataq otağımız. Bu yataq otağından da balkona çıxışımız var. Vitraj pəncərəli. Bura isə 16 kvadratlıq digər bir yataq otağımız. Həyətini göstərim sizlərə buradan. Bax, normal şəkildə evdir. Hər tərəf məhəllə, qəşəng formada. 2 sot yarımda sənədlər qaydasında olan həyət evimiz, fərdi yaşayış, xüsusi mülkiyyət 117.500 manat, 125 min manatdan endirilib. Real müştərilərə təbii ki, yenə də endirim gözlənilir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.